ne bileyim ola. Ben hiç bilmiyorum özüm ne kadar maaş alıram. Ay yok valla ben öyle şeyler ben değil diyor. Ben ne bileyim ola. Bankörün dedi ha ne bileyim ne kadar maaş alıram. Maraqlanmamışım. Yok haberim yoktu. Bence yani öz resmi maaşı belki 3000 4000 manattı. Pardon benim ne? Bu şeylerinde bize aidiyeti yok. Ha başıma dolan ben öyle şeye kavgadı olan ben kalkma öyle şeye. Allah ona can sağlığı versin. Prezidenti kardeşim kurban olsun. Ben öyle şeyle vallahi yok. Ben özüm diyeyim ne kadar pensi. Ben 56 maaş veteranım muharebe ver. Pensi aldım. Ama kaldı ki vallahi ben ha prezidentim. Gülə bilmərəm axı. Xeyr, heç vaxt maraqlanmamışam. Amma onu bilirəm ki, İlham Əliyev prezidentdən başqa biznesmendir. Nə bilim? Bizə demir axı. Biz hardan bilək oğlum? Vallahi da. Mənim nəyimə lazımdır ki, prezident nə qədər maaş alır? Mən ancaq özüm fikirləşirəm, görüm nə qədər maaş alır. İkinci də ki, prezidentin mən işinə qarışa bilmərəm ki. Nə qədər maaş alır? Nə qədər çox alsa bizim başımızın ucalığıdır. Nə bilim, oğlu 5-6 maaş. 15 min manat. Oğlu nə bilim, deyənə görə 5 min desən, manatdır, dollardır, elə bilə işitmişdim ola çoxdan. Mən elə şeyə fikir vermirəm, hiç fikir vermək də istəmirəm. İndi o vəzifə gəlsin, dedi. O, yəqin ki, prezidenti yaxşı alır. Mən ona nə deyə bilərəm ki, o almalıdır, bizdən də yaxşı almalıdır. Amma adi insanların da gərək maaşını yaxşı eləyəsən ki, hamı yaxşı dolana bilsin. O özü o çətinliyi, millətin çətinliyini görürsə, deməli, maaş hamı da yaxşı olmalıdır. Prezidentimiz yüksək olmalıdır. Mənim ayrı adamın maaşı maraqlandırmır. Mən öz maaşımı maraqlandırmır. Bilmirəm. Yox, xəbərim yox. Bilə bilmərəm, mənim nə işim var? Alın, mən nə bilmirəm, mən adım Azərbaycan vətəndaşıyım, mən deyəmərəm ona. Bilmirəm, mən nə bilim. Ba, mən onu elə televizorda görmüşəm, elə küçələri görməmişəm. Dayıcan, mən nə bilim. Onu məndən soruşmuş, geç jurnalistlərdən soruş. Jurnalistlərin akademikindən, alimindən, şairindən, yazıcısından. Məndən oturmur, durmur, yoldaşlarıydı. Salam, mələküm, mələküm, salam, onu da televizorda.